Sumqayıt Dövlət Dram Teatrında Bakı Uşaq və Gənclər Teatrının real hadisələr əsasında səhnələşdirdiyi Həyatla Oyun Maarifləndirici Teatr Tamaşası canlı ifada nümayiş olunub. Öncə çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Fərman Kazımov və digər şəxslər bildiriblər ki, tamaşa bəşəriyyətin ən böyük problemlərindən olan narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə və qitsə qarşı mübarizəyə həsr edilib. Bakı Uşaq və Gənclər Teatrının aktyorlarının ifasında canlandırılan tamaşada narkotik vasitə istifadəçilərin həyat tərzi əks olunub. Ssenaridə əsasən kiçik yaşlarında övladların təlim tərbiyəsinə laqeyd qalan valideynlər və uşaqların zərərli vərdişlərə qarşı maarifləndirilməməsi qabardılıb. Tamaşa şagirdlərin marağına səbəb olub və alqışlarla qarşılanıb. Onu da qeyd edək ki, Həyatla Oyun tamaşası digər şəhər və rayonlarda da davamlı nümayiş olunur. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.